Şəhid. Şəhid kimdir? Şəhid öz xəyallarını, arzularını, gələcək həyatını vətəninə və xalqına qurban verərək xatirələrdə yaşayan şir ürəkli insandır. Vətəni dara düşəndə gözünü qırpmadan canını fəda edən cəngavərdir. Bugün mən sizə şəhadəti ilə əbədi ölümsüzlük qazanan şəhid Vaqif Vüqaroğlu İsmailzadə haqqında məlumat verəcəyəm. Vaqif Vüqaroğlu İsmailzadə 1996-cı il noyabrın 6-sında Beyləqan rayonunun Şahsevən kəndində anadan olub. Əslən Cəbrayıl rayonundan idi. Vaqif İsmailzadə 2016-2017-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2017-ci ildən isə Müdafiə Nazirliyinin Hərbi Polis İdarəsində çalışırdı. Azərbaycan ordusunun əskəri olan Vaqif İsmailzadə 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Vaqif İsmailzadə oktyabr 20-sində Füzuli döyüşləri zamanı şəhid olub. Beyləqan rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vaqif Vüqaroğlu İsmailzadə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edildi.